Ay Allah, sen özün beni koru ay Allah. Ne olursa özün beni köme ol. Gedim görüm sevda neyinir. Yok hele öyle gelmez. Ne oldu? Kanın ne kaldı? Gözlemirdin gelişimi. Yok, gözlemirdim. Niye gelmişsin? Ne oldu? Çoraya orada kaldı. Getirin de. Ya burada bir kız var ya, o yakışıydı. Ne? Bu da sana bırak arabaya dönü be. Çöreğini ye, az danış. Yiyiydik de kurban sen. Çöreği gözlük yok uydu, dedik. Ye, danışma. Yiyenden sonra da pulunu ödeyin. Bundan sonra nisye söhbeti kurtardı. Pulunuz var yiyin, pulunuz yoktu yemeyin. Bak bele. Elə deyirsiniz ki, göğe atacağıq veririk, dəmişə gətirmişik de burada ne var ki? Köhnə borclarınızı da verməyi unutmayın. Orada pulsuz maşın düzəldirsən, yox, düzəltmirsən. Bundan sonra mən də pulsuz yemək verməyəcəm. Vəssalam, işlər tamam. Günlə qalay və birdən ikiyə qaçırıq. Siz burada, biz burada da. Gelecek, narahat olmuyor. Sabahın xeyir anam. Sabahın xeyir.
Sən niyə giyinib kesinib pəncərənin qabanı dayanmış? İşə gedirəm də. Nasıl? Gözləyirəm ki, nəvimləyim Ayaz geçsin, sonra çıxım evdən. Bilirsən də, onlarla bir yerdə getmək istəmirəm. Deyəsən, çıxmam. Qoy, mən ötəsi hazırlaşım, oturum. İşlərimi götürüm. Gözləyirəm, mən özüm olsun, onları qaparım da sən. Yox, hə, özüm gedirəm, rahat olmasın. Onsuz da keç gəlmirsən. Sən yatdıncə, mən özüm gedərəm. Həm də fikrim biraz dağınıqdır. İstəyirəm tək gəzim, biraz özümə gəlim. Rəna. Nəsə de, mən getdim. Sağ ol, özü yaxşı. Elnur. Ay Elnur. Bala. Ana kurban. Deyirəm. Nə deyirsin? Belə olacaq, ay bala. Sən də bizim kimi oturacaqsan evdə. Başa düşmürəm, pisdir bəyə, belə evdə oturmaq, hə? İş yoxdur da, neynəməliyəm? Yox, ey bala, deyirəm. Deyirəm, ay bala, iş nətər olsun, ana gözünə qurban, televizora baxa-baxa, iş gəlməyəcək hayda. İşin gərək dalınca gedəsən, axtarasan, tapasan, işin ayağı yoxdur, ha, evə gələ. Solmaz, mən... Birincisi, balaca iş istəmirəm, ikincisi də gedib fəhləli eləyəndə deyiləm, başa üçün. Götür qoyuləm də, bir fikirləşəm görüm, hansı bir şey yedirəm, başa üçün. Balaca işlə mənim aram yoxdur. Bilirsən də, solunuz. Bilirsən də onu. Ay, bilirəm, ayda, amma deyirəm, işin ayağı yoxdur ha, bala. Gələ evə, balaca deyəndə bala, başına dönüm. Bundan sonra sənə böyük işi kim verəcək? Nə fərqi var, işin balacası böyük olmaz, ana qurban. Sən kişisən, gərək daşdan da çörək pulu çıxarsan. Solmaz. Tək pul olsun. Solmaz, sən apulun doğru bəsdi. Əsəblərlə normalman, başa olun. Qutarı, qutar bu sohbət. Get bir dikən, çörək pulu qazan gəl, ana qurban. Solmaz. Sən o bacı-bacı deyirsən, nə şey, cənnət. Gür qılığına mənə bir iş düzəsində, nədir? Bacı-bacı deyirsən, özgə batırsan cənnər, ağzıma çullu doğuşan yerləşmir. Məməyyənlə, pəpəyyənlə kimi Ayaz canatın hamısını düzəldib klinikaya. Az qalıb cənnəti də qalavrasiya edəsən. Get qılığına geç, oyan bu yanına geç, deyin ki, oğlum Elnura iş istəyirəm. Bala cənnət. İş, iş, başa düşdüyün iş. Geçtiğiniz olmaz. Buna ne oldu? Oy, oy pişsin mi? Ay, oy. Ne de Ahmet! Ne olur, ne olur Ahmet? Ay kız, ne olur sen? De görüm, ne olur? Cümeyli! Ne var ha? Cümeyli! Neye cümeyli? Bakın, ne olur, bir de görüm. Ay, ne olur? Aa, sənə qorxun, niyə qorxursan bax, niyə qorxursan bax, həmən biz buradayıq da nədən qorxursan? Aa, dəli olursan, yanlış görürsən. Fəridə, Fəridə mən öldürmək istəyirdim, boğmaq istəyirdim mənim, boğmaq istəyirdim mənim. Şeydir, afət, mən qurban olum sənə, burada Fəridə zad yoxdur, biz varıq, biz olmaz mən. Nə Fəridə, Fəridə zad, mən sənə qorxursan. De görüm, yenə niyə gəlmirsən? İndi nə istəyirsən? Bu dəfə nə bəhanə tapmışsan? Nədir Rauf, təzəsini tapmışsan özvə? İsmirə, bunun sənə dəxli yoxdur. Öz həyatımda, özüm bilərəm. Bundan sənə nə? Mənə nə? Hə, sənə nə? Xeyr ola gəlib burada qıskancıq səhnələri qurursan, hə? Mənə lazım deyil heç də. Özüm bilərsən, öz həyatımdır. Mən uşağımıza görə gəlmişəm. Uşağımıza görə gəlmişsən? Lap yaxşı. Buyur, işləyirəm sənə.
Rauxsan bura gələn xəstələrlə də bu cür davranırsan, bu cür danışırsan. İmkan vermirsən ki, sözlərin axıra kimi desinlər. Başa düşürəm, hövsələmi sınıyırsan. Amma boşuna əziyyət çəkirsən, onsuz da əsəbləşməyəcəm. Sözümü de. Rauf, sən bilirsən ki, mən səni boş yerə narahat eləmərəm. Elə mən də ona görə deyirəm də, sözümü de. Mənim xəstələrim var, gözləyirlər məni. Qərara gəldim ki, fikirləşdim ki, bəlkə biz çox tez qərar verdik. Esmira, biz artıq bu barədə danışmışıq. Özü də çox danışmışıq. Yadında da o vaxt sənə deyirdim ki, tələsmə, uşağımız var. Ən çox ona pis təsir edəcək bu şeylər. Amma qulaq asmadın mənə. Rauf, mən indi başa düşürəm. Deyirəm, bəlkə biz... Bitib. Artıq hər şey bitib. Mənə elə gəlir ki, amma sən bundan ötürü gəlməmişsən bura. Sənin başqa məqsədin var. Səhər tezdən hara belə gəlirsin, hə? Az sən nənəmi mən, eşitmirsən məni? İşə gedirəm, işə. Hayat olsun. Kamran yatıb fil qulağında, bu da bəzənib düzəlib, Allah bilir hara gedir. Nə var az? Nə baxırsan üzümə? Düz deyir, hə? Allahdan qorx, hə? Allahdan qorx, sənin də qızın var. Nə ol? Qorxdun? Birdən çevrildim, sizi gördüm, qorxdum. Qorxma, şükür. Nə o dəmlədiyin çaydan süzməlisin içmə. Sən dəmlədiyim, məlhəmdir, məlhəm. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Sabahınız xeyir olsun, Mələfə. Görürəm, süpürə hazırdır. Hə, hazırlamışam, hər şey hazırdır. Pərviz də oturub yeyir, məndən qabaq. Yox, bilirsiniz, çiçək mənə üçün çayı süzmüşdü, mən də ona qarşı hörməsliyə olmasın deyə əyləşdim. Uzatmaya otur çörəyi yiyin. Buyurun, əyləşin mədətdə. Allah sizi bu evdə nəsib eləməsin. Sağ olsun. Allah sizə can sağlığı versin. Otur görün. Abi orada niye durursan? Çay verdi. Ne var ne yok? İşler necədir? Yaxşıdır. Sayenizde Allah sizden razı olsun. Hmm. Çok sağ olun. Var olun. Buyurun.
Alo. Hə, Güllü xala. Salam. Salam. Necəsən, Güllü xala? İşlərin necədir? Necə olacaq ki? Mədəd o. Gədəni bura gətirəndən yuxum ərşə çəkilir. Güllü xala yenə gəlir ki, ora? Yox, bir dəfə gəlib dəftər kitabımı ələk-vələk elədi. Getdi. Mən bilirəm. Bilirəm Mədəd o gədəni bura niçin gətirib. Güllü xala, valla sən səhv başa düşürsən. Onun səndən heç bir işi yoxdur. Valla olsaydı mən bilərdim. Sən bilərdin. Amma yadında saxla ki... Güllü xala, nə olar, nə olar belə danışma. Necə danışıram ki, çiçək? Mənim burada polislər qapımı ələk-vələk eləyib. Biri gedir, biri gəlir, biri gedir, biri gəlir. Mən səni burada dişimlə, dırnağımla qoruyuram. Sənsə oturmusan rahat öz evində, eşiyində. Məndən xəbərin yoxdur. Heç yecinə də deyil, heç narahat da deyilsən. Yox, Güllü xala, valla çox narahatım. Bütün gün onu fikirləşirəm, fikrim zikrim ancaq ondadır. Bütün günü qorxu içindəyim, elə danışma Güllü xala. Nə yalan deyim, ay çiçək, geç oxşarsan. Valla Güllü xala, çox narahatım, fikir çəkməkdən ölürəm. Özün də bilirsən ki, mən bunu qəsdən eləməmişdim. Özümü qorumaq üçün eləmişdim. Zəhmət çək, mədəti yola gətir. Mən necə eləyim, bilmirəm axı, əlimdən heç nə gəlmir Güldü xala. Nə eləyib, yoldan çıxarımsan, ondan da istifadə elə. Başını pişir, adıma keçirsin. Amma yadından iki şey çıxarma çiçək. Birinci, o zibilin içindən mən səni gətirib evinə çıxardım. Adam elədim, burada bəxtin açıldı. İkinci də, o boyda zibilini mən burada ört bastır eləyirəm. Tək başına, bu sənə asan gəlməz. Sənə biraz da vaxt verirəm. Polisləri də burada biraz ləngidərəm. Sən də öz işinlə məşğul ol. Nəysə. Mənim işim çoxdur, səninki xanım-xanım deyiləm. Sağ ol. Sağ ol. Aa, sənə qurban, orada heç kəs yoxdur, biz varıq. Yoxdur, Fərid axı burada nə gəlir axı, sənə qurban. Dəli olub, bu göz nə cin şeytan görünür. Narahat olma, narahat olma. Sakitləş, sakitləş, xaş elə, qurban sən, sakitləş. Özümə gəl, özümə gəl, Fərid, özümə gəl, qurban sən. Əmlər oradadır. Heç kim. Əmlər oradadır, heç kim. Aş, Fərid, nə gəzir burada, ey? Oyun çıxarma. Bilir canım, Fərid ə! Nasıl olmaz ola? Səbləmə mənə, bu otağa girmişdin sən. Girmişdin bu otağa. Vallah, billah, mən bu otağa girməmişəm. Afət, niyə afət sənə deyir ki, bəs belə? Elini alır, cızını da alırsan. Yaxşı, afət, davacaq. Sakit ol, özümə gəl. Afət, sakitləş, qurban sən. Sakitləş, afət, heç kəs yoxdur. Sən mənə. Elnur, afət, sən mənə. Yaxşı, sənə qurban, özümə gəl. Hamısını qovdum. Heç kəs yoxdur sənə. Özümə gəl. Esmirə, gəlişimin əsas məqsədi nədir? Keç mətləbə. Yaxşı. Rauf, mənə biraz pul lazımdır. Yenə bu? Yenə də? Mən özüm üçün bir qəpik də istəmirəm. Uşağın üçün lazımdır, bu sənə atalıq borcundur. Bilirəm, atalıq borcumdur. Uşağımın da bütün xərclərini mən qarşılamalıyam. Amma daha sənin də, ananın da xərclərini yox. Anamın bura nə dəxli? Anamı niyə qatırsan ki? O sənə anadan da artıq olub. Bəsdir sən Allah. Mən hansı şeylər danışma. Mənim indi sənə veriləsi pulum yoxdur. Maaşı da var əmə. Gözlə, maaş alaram, alimenti də alarsan. Gəl. Olar. Hə, buyur Sevda, gəl. Yox, deyirsən narahat elədi. Yox, narahat eləmədim. Xanım gedir onsuz da. İsmirə, gedə bilərsən. Yaxşı. Görüşəcəyik hələ. Hə, yaxşı.
yox, mən zəng eləyim, danışım gərək könlümlə. Alo, Könül salam. Necəsən, ay Könül? Şükür, salamatçılıqdır, yaxşı olasan. Eşdirsən, Könül, mənim sənin bir işim var, bizə gələ bilərsən. Heç nəyə, heç nə olmuyor. Bir məsələ var, onu sənlə danışmaq istəyirdim. Sən gəl bizdə danışaq da, yaxşı, Könül, nə olar? Heç nə telefon söhbəti deyil, nə olar? İmkan elə gəl bizə danışaq, yaxşı? Gözləyirəm də səni, yaxşı Könül. Oldu, sağ ol. Allah mehribanı eləsən, xeyri ola sizdən belə. Həmişə dava dalaşdaydınız, indi belə cici bacı olmuşuz. Sən ilk dört heç işin var bilmiyorum. Mənə bax, sən xeyri olsun, nədir? Elə belə gəlmirsən, ha? İtlə də planım var, tələsirəm, məşqələyə gecikirəm. Yenə məşğələ, yenə dərs, qutarmadın sənin bu məşğələlərin. Ana, başlama da gənə də, yenə də qutarmayıb da deməli. Mənə bax, boyun boydasan, böyük qızsan. Apar zəhmət çək, özün ütülə də. Yaxşı da, tələsirəm axı. Dey, kişi aşağıdadır, bekar-bekar gəzir, apar və ütüləsin, de o. Yaxşı? Nə? 5 dəqiqə yüklə ver mənə, başa düşmürsən, məndirəm. Mən niyə? Başa düşmədim, necəyəm mən niyə? Mən eləyəsi döyürəm ki. Peki, özür evin xanımıya səb eləmsən. 5 dəqiqə hazır edirəm. Ay Allah, sən özün mən kömə. Sən özün mən darda qoymay Allah. Bilmirəm, bilmirəm, neyiniyim. Haran daşım tökün başıma. Ne olur, yüz olmaz hala. Sakin ol. Ha, ne olur? Senden bir söz soruşacağım. Ama bak, mene yalan deme ha. Ay, sormaz xala, mən deyə kimsəyə yalan danışmışam. Ay, yaxşı, yavaş danış. Hə, nə olur, bey? İndi mənə de gör. O afətin otağına sən girib onu dəliliyib salmışsan otağa. Hə? Sormaz xala, vallah, billah, mən onun otağına girməmişəm. Mən dün axşamda dərman atıb yatan adamam, bey. Bayaq onun səsində dik atılmışam yuxudan. Heç qapısının ağzından da keçməmişəm mən. Nə işim var mənim otağımın otağımda? Nə olub, niyə o qışqırır elə? Deyirəm, valla, bu evdə elə ən ağıllısı mən imişəm, mənlə də dəliləri var imiş. Asıq, asıq! Solmaz, nə çıx, bayraq. Fərdiyə sözüm. Elnur, valla, deyirəm... Çıx bayraq, Fərdiyə sözüm. Çıx bayra da, solmaz da. Çıx bayra da. Fəridə, sənə bir söz soruşacaq. Ama mən düzünü demişdim. Bugün ham məndən nəsə bir söz soruşur, sən də soruş. Hə, uzatma, deyirəm, söz soruşam, mən cavab ver. Bugün solmazla qonaq otağımda olanda mən. Sən girmisən afətin otağına. Bayaq, solmaz xalaya deyirəm, vallah, billah, mən onun otağına girməmişəm, heç otağında olmamışam. Mən dərman atıb yatan atamam, mən bayaq səsə ayırmışam. Dəyir deyirsən sən, ha?
Bax, Aydanın Fidanın canı, mən onun otağına girməmişəm. Yaxşı, nə, Afət niyə deyir ki, gəlmirsən otağa, gömən boğmaq istəmirsən? Afət, hə? Valla o dəli olub da, mən neyiniyim? Mən adam boğana oxşuyuram. Gəl çıx da. Qurudum ey burada səni gözləməkdə. Ay Tofiq, nənim, otaqda o qədər adam var idi ki, çıxa bilmirdim də. Oh, qız iş görür də. Mənə, işləyirəm də. Yaxşı, al bunu sənin üçün gətirmişəm. Bu nədir? Sənin üçün almışam. Mənim üçün? Yox, qılavraş üçün. Sənin üçün almışam da. Al, şokoladdır. Ye, çay içəndə ye. Məni yadına sar. Ay Tofiq, mən zəhmət çəkirdim. Çox diqqətlisən Tofiq, çox. Çox sağ ol. Sən sağ ol, gözəl. Tofiq, mən burada dayanmayayım da. İndi görəcəklər, nənəmi otaqda yoxdur. Başlayacaqlar həyəcan signalı çalmağa. Qaçın otaqa. Az, biz bir yerdə söhbət edə bilmirik. Belə olmaz, eynəmiş. Tövkün eyni bir şiir deyildi. Yaxşı, git. Git. Ama akşam çıkanda mənə xəbər edə. Yaxşı, Tövkün. Yaxşı, Tövkün. Sağ ol. Tövkün. Ayca. Yaxşı da. Yaxşı, git. Kim bu zəngəri? Yəni səhər tezdən görürsən. Solmazdı ki. Alo, hə, Solmaz? Sabahın xeyri, ay Cənnət bacı. Salam, Solmaz, salam. Nə var, nə yox, necəsən? Nə bilim, belə də. Sən necəsən? Salamatlıq da, ay Solmaz, biz necə olacaq? Qalmışıq da bu kameranın əlində. Hə, Allah köməyin olsun. Hə, bacı, demə. Səndə nə var, nə yox? Səsin belə bir təhər gəlir, ay Solmaz. Başımız açılmır da bizim, başımız açılmır. Nə olub ki, narahat oldum, elə görüm, nə olub? Belə mat məhəddəl qalmışam, az danışa bilmirəm, Nur evdədir. Danışa bilmirsən? Dur, gəl bizə. Bizdə də hamı gedib işə. Bir dənə Kamran qalıb, o da indi birazdan durub gedəcək. Gəl, oturaq, iki bacı söhbət edək. Çoxdan da bir yerdə oturub dərdləşməmişik, söhbətləşməmişik. Düz deyirsən, bacı, düz deyirsən. Əvvəllər heyf deyirdik, gəlirdik, gedirdik, söhbət edirdik. Hə, gəl bacı, gəl, gözləyirəm səni. Dur, gəl. Yaxşı bacı. Gəl, gözləyirəm. Yaxşı, gəlirəm. Hələlik bacı, hələlik. Görürsən, yenə nə olub bu yazıqlar? Başı yenə doldarladı. Görürsən, yenə nə qlobal hadisə baş verib ki, Solmaz gəlir bizə. Çox maraqlıdır. Məsləhətləşəcəksin, hə? Ay oğul, nə məsləhətləşəcək? İki qonşu, iki rəfiqə oturub söhbətləşəcəyik də. Əlimizdən başqa nə gəlir ki? Sən deyirsən, oğlun birini boşaltdıran, birini də boşaltdırmağa çalışan, hə? O olmaz deyil, bir dənə oğlunu iki dəfə boşaltdırıb, üç dəfə evləndirib. Nə qismət də, bəlkə üçüncündən boşaltdırıb. Kamran! Hə? Bəli. Çay süzüm sənə. Su içirəm, yaxşı, süzüm də süzüm. Ay qız, danış görüm nə məsələdir, müqarım qaldım. Biraz nəfəs al, dincəl, yol gəlmirsəm, danışaram. Mənə bax, sizdə nə var, nə yox, sən neynirsən, evdə, şeydə, salamatçılıqdır. Aynur, mənə ələ salarsan, nə var, nə yox, nədir? Dəhşətsən, mən niqaran qalmışam, danışdığıma bax. Nə olur, qardaşı, nəsə olur? Yox, ay qız, yox, heç nə olur. Məsələ başqa şey. Könül, yadımdadır, sənə demişdim, qızılarım yoxdur itib. Nə oldu, tapdın? Yox, o yayını sara tapdım, tapmadım. Mən deyim, məsələ qaranlıq qaldı. Çiçək bu qızılları görübsə, hara gizlədir? Hə, qız, deyirəm, bəlkə dəyər dəyimizə satıb, hə?
Yox, ay könül, yox. Məsələ başqa şeydir, danışaram indi sənə. Ay qız, uzatma da danış görün nə məsələdir. Həmən gün başıma iş gəldi də. Fikirləşdim ki, belə həmən o günü. Qızıllarımı öz otağımdan götürdüm. Dedim, aparım, qoyum Mədətin otağına. Onlar da evdə yoxdur, evdə də məndən başqa da heç kim yoxdur. Dedim, indi Mədət gələndə düşmənliyi salım ki, qızıllarım itib, qızıllarımı çiçək götürüb. Sonra da ki, özüm gedib otaqdan götürərdim də. Ay, sənin başın xarabdır. Ay, könül, valla, həmən vaxt ağlıma başqa heç nə gəlmədi. Mənə bax, görün bəyə, bəs qızıllar necə oldu? Bax, elə məsələ də budur da. Bax, elə söhbət də budur ki, qızıllar yoxdur. Yoxdur, qızıllar evdə yoxdur. Axmaqlıq eləmsən də, ona görə belə oldu. Ay, könül, neyiniyim, valla, fikirləşdim, ağlıma başqa heç nə gəlmədi. Dedim, bəlkə bu yolla rədd eləyərik də bu qızı evdən.